بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا محمد وآله الطاهرين. اللهم صل على محمد وآل محمد. ولعنة الله على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين. نحمده ونستعينه. رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي. صدق الله العلي العظيم. الله تعالى عبادت طاعتimizi قبول etsin inşallah. الله تعالى bu günü tamam müminlere mübarek tergarar versin inşallah. الله تعالى bizi حقيقي namaz kılanlardan karar versin inşallah. Dünya ve ahiret bizi Peygamber ve Ahl-i Beyt'in ziyaretinden ve şefaatinden bir nesil eylemesin inşallah. Özümüzü, neslimizi, bədi neslimizi bu yolda sabit qədəm eləsin inşallah. İslamın düşmənləri məhv-i nabud eləsin inşallah. İltiması dua eləyənlərin duaların qəbul eləsin. Tamamən xəstələrə şəfayı acil inayət eləsin. Müşkilləri olanların inşallah müşkillərin tezliyicə həll eləsin. İnşallah 29-cu həftənin 3-cü günü İmam Cavad əleyhissalam, Cavadül Əimmənin mübarək mövlud günüdür. Ayın 28-cində şam namazından inşallah sonra qismət olsa ay üçün mövlud məclisimiz olacaq inşallah. Möminlər iştirak edərlər. İmam Cavad əleyhissalam Cavadül Əimmə, yəni əimmənin səxavətlisidir də. Baxın da bu vəziyyət çox çətindir. Məcburuq səxavətli adamların qəbuluna düşək. Əlla başqa yol yoxdur. İnşallah ikinci gün şam namazının ardıcaq. Bəhsimiz Xanım Zəhranın xütbəsi barəsində idi ki, bir miqdar oxumuşdu ondan. Bayaq mən biraz elə fikirləşdim, xütbənin bundan qalan hissəsinin xüsusi bir inşallah zamanı və vaxtı var. Fikirləşdim, bir bu gün də bu xütbədən söhbət eləyək, sonra saxlayaq bu xütbəni inşallah əhya gecələrində danışılası xütbədir. Onda inşallah danışaq üçün bəzi zamanlarda, bəzi vaxtlarda insanların eşitməsi ya məsələn o zamana uyğun olan söhbət olanda daha yaxşı olur da. Bəzən insanın qəlbi, zihni hər vaxt hər şeyi eşitməyə hazır olmur. Bəzi münasibətlər olanda, bəzi vaxtlar olanda bir növ insan hazır olur o sözləri eşitməyə. İnşallah qismət olsa o hissəsini saxlarıq. O vaxt əgər salamatçılıq olsa danışarıq, olmasa da inşallah tapşırarıq kim qalsa bizim yerimizdə, inşallah onun oradan aynasını neynəyər, sizin üçün danışar. Amma keçən dəfə bizim qaldığımız yer ki, Xanım Zəhra ibadətlərin və bəzi əməllərdən çəkinmələrin səbəbini danışırdı ki, Allah Taala niyə bu cür eləyib. Axırıncı sözümüz ibarət idi bundan ki, Allah Taala oğurluğu haram eləyib, qadağan eləyib, isməti və əmniyyəti qoruyub saxlamaqdan ötəri ki, o mövzuda biraz danışdıq ki, oğurluğun insanın cəmiyyətində bu dərəcədə təsiri var, mənfi təsiri var ki, Allah Taala oğrunun istər kişi olsun, istər qadın olsun, əlinin kəsilməyini nə eləyibdir? Əmr eləyibdir ki, və sarıq və sarıqə yəqta əydəhuma, hər ikisinin əllərin olmalıdır, kəsilməlidir. Bunun ümumi ictimai fəsadlarından ki, xanım burada izah eləyib onu, ibarətdir bundan ki, əgər bir cəmiyyətdə, bir məhəllədə, bir şəhərdə, bir vilayətdə oğurluq olsa, orada ismət aradan gedir. Da ismət də aradan gedəndən sonra hansı nəticələr olar, o da aydındır. Da ismət o bir məsumluq mənasıdır, bir də qorunmaq, elə o məsumluqda da keçən dəfə dedim, qorunmaq mənasındadır ki, o insanların bir-birinə etimadı, bir-birinə bağlantısı, onların bir-birinə
necə deyərlər, arxain olub cəmiyyətdə yaşaması təqribən bu cürə keçən dəfə işarə elədi ona, çətinliklər əmələ gələr və nəticədə də cəmiyyət heç vaxt sağlam bir cəmiyyət formada yaşaya bilməz. Bilirsiniz ki, bizim şəri əməllərimizin əksəriyyəti, yəni hamısı ya ibarətdir bir şəxsin fərdin düzəlməyindən, ki, eyni halda da həm də cəmiyyətin düzəlməsinə gətirib çıxardır, ya da ibarətdirlər cəmiyyəti. Yəni, birbaşa fərdlərlə əlaqəli olan məsələlərimiz var, birbaşa cəmiyyətlə əlaqəli olan məsələlərimiz var. Baxmayaraq, eyni halda da cəmiyyətlə əlaqəli olan məsələlər elə fərdlərə də təkbətək qayıdır, çünki fərdlərdən cəmiyyət təşkil tapır və fərdlərə də birbaşa aid olan məsələlər ikinci mərhələdə qayıdır niyə? Cəmiyyətə. Ki, o cəmiyyət əgər düzəlməsə, fərdlər düzəlməsə, sağlam cəmiyyət nə olmur? Düzələ bilmir. Bu cəhətdəndir. Bizim dinimizin bizə vacib elədiyi, hətta bəzi məkruh əməllər, hətta o müstəhəbdir ki, insan özü dişin yusun. Baxmayaraq ki, o insan öz dişin yuyacaq, öz dişi təmiz olacaq, öz dişi sağlam olacaq, öz dişi ağrımayacaq, 50 manatı cibində qalacaq, gedib dişi çıxartdırmayacaq, 50 manata çəkirlər də. Dişimizi də çəkirlər, 50 manat da alırlar bizdə, qəribə adamlardır. O da cibində qalacaq, amma bunun görsən baxanda bütün xeyirlərinin hamısı fərdin özünədir. Mənim dişimdən sənə nə var və yaxud sənin dişindən mənə nə var. Amma məsələn baxanda ki, Həzrət Peyğəmbər deyir, dişin yumayan adamların ağzının pisiyindən göydə mələklər Allah Taalaya şikayət edir. Baxırsan ki, bu tək fərdi məsələ deyil, bu istimai məsələdir. Hətta Həqqullah ki var, sırf Həqqullah özü namazdır ki, bundan heç kimin qarışacağı yoxdur. Bir nəfər məsələn yaşayır bir yerdə tək, heç kim də yoxdur, qonşusu da yoxdur, heç kim də yoxdur. Bunun namazının birbaşa Allahla əlaqəsi var. Bu haqq da Allahın haqqıdır. Bir adam ömrü boyu namaz qılmasa da birdən Allah qiyamətdə bəzi namaz qılanı cəhənnəmə aparsa, bu namaz qılmayanı beşdə aparsa, yenə orada heç bir ədalətsizlik yoxdur. Niyə? Çünki Allahın öz haqqıdır. Hamı haqqın başqasına nə edə bilər? Keçə bilər, bağışlaya bilər. O namazın ki, bu dərəcədə dedik, onun özündə bir balaca insan geniş dairədə baxanda bəzən görsən, o da bizim fərdi məsələmiz olmur, bizim ictimai məsələmiz olur. Məsələn, bir 70 yaşında kişini cəmiyyətdə bir namaz görəndə onların cavanları deyir ki, inşallah biz də bu 70-də qılmır, biz də 60-da qılarıq da. Demir, ha, 70-də qılarıq. Deyir, bu 70-də qılmır, biz də 60-da qılarıq. Ki, görürsən, 40 il hələ nəyinədi? Otpuska götürdü ki, mən hələ bu dərəcədə nəyinir, təsir edir. Özdə belə də deyir, ha, məsələn, 70 yaşında namaz qılmayan adamla 20 yaşında, 30 yaşında namaz qılmayan adam fərqi olmasın, elə bərabər olsunlar. Ya 70 yaşında bir zinakar adamla, məsələn 50 yaşında, 40 yaşında, 20 yaşında bir günahkar adam bərabər olsunlar. Elə deyir, baxmayaraq ki, hər ikisi bir namazdır. Baxmayaraq ki, hər ikisi günah edir. Amma hədislərimizdə qoca günahkarların ki, yaşlı adamlardır, günahkarlardır, onlar xüsusi vurğulanır. Və onların cəmiyyətdə fəsadı özlərindən əlavə ki, məsələn, bir dənə adi adamın, az yaşlı adamın cəmiyyətdə bir günah eləməsi onun özünə ziyandır, plus cəmiyyətə ziyandır. Bu 70 yaşındakı cəmiyyətə bu qədər ziyandır, cəmiyyətə daha çox ziyandır. Niyə? İndi bu bir yaşdadır ki, hələ məsələn mən deyirəm, ha, hədis mümkündür, başqa cəhətləri də izah eləsin. Bu bir yaşdadır ki, bundan elə ancaq namaz gözlənilməlidir. Ondan başqa əlimdən nə iş gələcək? Elədir də, nə iş gələcək? 70 yaşı var day. Da heç pensiya kartında vermirlər ona ki, get pulu çıxardı. Nə uşaq, nə arvad, nə nəvə, nə oğul. Elə? Bəs bu öz pulunu çıxartmağa da səlahiyyət verilmirsə buna, bundan ancaq namazdan, ibadətdən, zikirdən başqa heç nə gözlənilməsi deyir. Bir adamın ki, özdə Allah Taala bilirsiniz nədir? O insanda Allah çox mehribandır. Çox məhəbbətlidir bəndələrinə, insanlara, ümumiyyətlə bütün məxluqatlarına. Xüsusən də insanlara. Allah heç bir məxluqatına əl-əuzubillah zülm eləməz, ya rəhimsizlik eləməz.
Ya onu məsələn də belə tullamaz. Hamısına rəhməti şamildir. Hamısına. Amma insana, bədbəxt insana. Hamıdan çox şamildir. Hamıdan çox artıqdır. Çox rəhmətlidir Allah Teala, mərhəmətlidir. Allah eləyə bilər bir dənə insan ki 100 il yaşayır, elə 20 yaşındakı qüvvəsi, qüdrəti hər şey yerində olsun. Elə deyir. 20 yaşında adam, 100 yaşında adam var. Onun da iki gözü var, bunun da iki gözü. Elə başqa vücudda hamısı yerində, elə deyir. Amma görürsən, başqa zahiri cəhətdən belədir. Allaha da heç fərq eləmir. Məsələn, bu 20 yaşında adama verdiyini elə 100 yaşındakına da versin. Yəni, versin deyəcə, əslən almasın da bundan. Nəyinə lazımdır Allah? Allahın bostanına girmir ki, bu yazışı elə buna o qüdrəti verər 100 yaşa qədər. Elə. Amma Allah Teala o qədər mərhəmətlidir, insanı da tanıyır, bilir bu elə 100 yaşında da o qüvvədə olsa, o fikirdə olsa, o nəfsdə olsa, o şəhvətdə olsa, elə 20 yaşında elədiyini eləyəcək. Yavaş-yavaş, asla-asla, xırda-xırda, incitmədən, belə də çox normalda, hə, məsələn də elə, məsələn, həkim var, gelir, elə bıçağı götürdü, görürsən, barmağın burada bir tərəfin kəsdi, atdı o elə. Amma bir həkim də var yavaş-yavaş, alladı-alladı elə. Bir də onu da görürsən ki, görməli işin görüb, sənin xəbərin yoxdur. Allah-u Teala bizə bilirsiniz necədir? Adamın çox cüz'i bir iş baş verəndə adama, məsələn də barmağına bir dənə tikan batanda həddindən artıq narahat olur. Psixoloji gərdinti çətirilir, onun fikrini eləyir, onun əziyyətini çəkir. Elədir, dırnağına tikan batıb, əlinə tikan batıb yaralayıb. Bu ağır bir dənə işdir. Gələsən insandan dünənləri, bunun nələri var idi, onu alasan. Qala elə bir dənə nə? İki ayaq üstə gəzən bir məxluq. O dünənki qüdrət qabiliyyəti yoxdur. Bu çox çətindir. Bu adamın ürəyi partlar. Məsələn, fərz elə, Allah İraq eləsində bir dənə adam ki, görür, birdən-birə gözü görmədi. Onu biz təsəvvür eləyəmərik, nə boyda o əzab çəkir, dərd çəkir. Niyə? Çünki biz hələ görürük, görməyimizi itirməmişik. Amma o ki, görməyin əlindən verdi, itirdi, ona çox çətindir. Birdən-birə bu işlər insanın üstündə baş versə, insan yaşaya bilməz. Hətta insan böyük cinayətlər eləyər, cinayətlərə mürtəkib olar. Amma Allah Teala belə alladı-alladı onu yavaş-yavaş, qəşək səliqə ilə, sahmanla nəyir? Yavaş-yavaş da görürsən, məsələn, əlini keçdi bir az oyuna, biraz iştahdan salır, nə bilim, sonra biraz yeməyi azalır, biraz nə, 70 yaşında gəlir, görür ki, da mən fərqli adamam. Bax, Allahın rəhməti və mərhəməti insana birinci bunda şamil olur ki, bu səviyyədə, bu yerdə əvvələn o verdiklərin birdən tutub almır. Elə yavaş-yavaş alır ki, insan nə eləməsin? İnciməsin, küsməsin, narahat olmasın və belə deyək də xəstəliyə düşməsin. Bu bir. İkinci ki, bundan böyük bəlkə də rəhmətdir. O da o əsl məqsədimdir ki, istəyirdim deyəm, o da budur. Baxın, elə Allah onu 100-ə qədər verərdi ona. Niyə görə 100-ə qədər vermədi? Allah bilir bu insan tüğyan eləyəndir. Bu insan artıq tamahdır. Bu insan cəsarət eləyəndir. Elə 200-ə qədər də belə olsa, elə bu işinə davam eləyəcək. Yavaş-yavaş nə eləyir? Başlayır, bunlardan alır bununla. Ki bu insan da görsün, daha bitdi hər şey. Nədir? Elə mənə bir dənə o qalır ki, nəyim? Başlayayım, ibadət edeyim. Önləri dostlarımızdan biri danışırdı. Tanıyırsınız çox uzun, ruhani o qardaşlar. Deyir, mən qumdan dedilər ki, atom xəstədir, gəldim bura, Azərbaycana. Gəldim, soruşdum, nədir? Dedilər ki, rakdır, xərçəng xəstəliyidir. Vəziyyət də gördüm, ağırdır, həkimlər də daim malicəyyatdan neyib, hədə əl götürüblər ki, bu ağrı kəsirləri vurun, indi nə müddətə qədər yaşayar. Deyir, dedim, demisiniz özünə, dedilər, yox. Deyir, gəldim, oturdum bunun başının üstündə. Bir neçə şeyə görə deyir, mən buna bu məsələləri danışdım. O birisilərlə işimiz yox ki, onun bəzisi insanın özünə aiddir. Yəni, məsələn, övladı aiddir ki, ata fikirləşər, məsələn, mən malicə olunuram, mənə malicə eləmirlər, bu cürə şeylər fikirləşər. Bunları da nəzərə aldım, amma əsas məsələ budur ki, birinci sözüm odur ki, ata,
Sən bilirsən sənin xəstəlik gün nədir? Sağalandı, sağalmayandı. Dedi inşallah sağalardayım. Dedi o inşallah hamının inşallah ümidi var. Amma sən rak xəstəsisən. Mənası da budur ki nədir? Sən sağalmayacaqsan. Niyə? Deyir, ona görə dedim ki, qoy tam şəkildə qət eləsin bu dünyadan. Kəssin bu dünyadan, indi 40 gündür, 1 aydır, 2 aydır, 3 aydır. Sırf neynəsin? Məşğul olsun özü ilə Allahın arasını düzəltməyə. Daha o halda bir adama gəlib desin ki, sən sabah öləcəsən, 100% ay oğul subay qaldı, qız ərə getmədi, nəm cihiz yarımçıq qaldı, nəm maşının təkərin havası yoxdur, nə bilim, belə şeylər onun yadına düşməz ki. Mən özüm gözümlə görməmişəm, amma bunu eşitmişəm. Bir neçə dəfə də mənbərdən də demişəm. Deyir, səhabələrdən gəlirdilər, keçirdilər, musiqi səsi gəlirdi, toy idi, nə idisə bilmirəm. Keçəndən sonra Salmana dedilər ki, eşitdim bu məlunların musiqisinin səsini. Salman dedi ki, yox, eşitmədim. Salmanı əzəmmət elədilər. Gəldilər Həzrət Peyğəmbərə dedilər, ya Rəsulallah, bu Salman belə biraz bərk gedir. O boyda Zurna Qavalın yanından gəldik, bu deyil, mən eşitmədim. Həzrət dedi ki, sən eşitdin, dedi, hə. Dedi, sən ömründən çox az qalıb. Düz də dedi də, kimin ömrü çoxdur. Elə Allah Teala hələ 1400 ildir Quranda deyir ki, innə saətə qərib. Əlauzubillah yalan demir ki. Deyir, qiyamətin saati yaxındır, 1400 ildir deyib hələ. Onu görürsün, hələ 1400 ildir keçib, olmayıb, yenə yaxındır. Həzrət Peyğəmbər sənin ömründən çox az qalıb. Dedi, ya Rəsulullah, nə qədər? Dedi, elə bilirəm, gedib arvad uşağı ilə halallaşsam, yaxşı olar. O da, ya Allah, ağlı olsaydı heç getməzdi. Ya, eləməsin də arvad adamı aral. Hə? Qaçdı evə. Qaçdı evə, qaça-qaça, halallaşdı, vəsiyyətini deyilədi, qayıtdı, gəldi. Qanın tərin içərisində gəldi, çatdı, salam, mələk, əleykissalam, gəldin, hə? Halallaşdın, dedi, hə? Toy necə? Hələ çalırdılar, oynayırdılar, ya dağılmışdı, dedi, valla, ya Rəsulallah, heç xəbərim olmadı. Dedi, onda bu yetimə niyə irad edirsiniz bu Abazərə? Ki, eşitmədi. Abazər elə, dedilər, necədir, dedi, elə bilim, qoyulurlar, Abazərdən soruşlar, ölümlə məsafəni necə hiss edirsən? Biri dedinəm, qaşla göz arası, biri dedinəm, qulağla burun arası, biri nəm nə dedi? Abazər də dedi ki, mən elə bilirəm ki, Salman. Dedi, mən elə bilirəm ki, ölmüşəm. Qusulumu da veriblər, kəfənimi də eləyiblər, hənutu da eləyiblər, o çubuqları da qoyublar qoltuqlarımın altına, namazımı da qılıblar, qoyublar o qəbrin içərisinə ləhədə, bir dənə torpaqlanmağı qalıb. Düz də düşünür də, düz bəyəm o işlər bizim əlimizdən nə qədər çəkir ki, ölən ölməsini, mollalar bu dayağa durub elə hazır, evakuator kimi götürüb aparacaq, qoyacaq onu. Hə? Elə insan həqiqətən o cürədir. Dəfələrlə olub bizim yanımızdan biri deyib, gedin məsələn, nəsə alım gəlin, gedib da gəlməyib. Hamımıza burası gəlir. 15 dəqiqə oturun bura, Allah şahid ki, biz bir dəfə oturmuşduq, bir qardaş dedi ki, 15 dəqiqə oturun, gəlirik. Gəlirəm. 15 dəqiqənin tamamında biri qayıtdı ki, bu heç vaxt rastlayanını düz götürmür də. Hə? Gedişə etsən denən 20 dəqiqədə, 20 dəqiqə tamam olmamış dedilər, öldü. 20 dəqiqə, o 15 dəqiqəni düz demişmiş, sadəcə da bunun ixtiyarında dördə xəbər çatdırmaq. İnsan bu cür ədə elə, görsən bir gün gülür, danışır, 15 dəqiqədən sonra ya Allah, nə deyə, yoxdur. Həqiqətən o cür ədə, Salman da düz deyirdi. Dedi, elə orduya üstümü torpaqlamayıb. Soruşdu, eşitdin onların səsini, dedi, eşitmədim. Dedi, onda Salmana irad eləmiyor, bu ölümü elə neynir? Bu cürə düşünür, bu cürə dərk edir. Baxın, ölüm insanla bu cürə. Bax, mən Əleyhisselamın 82-ci xütbəsini oxuyurdum. Kəş, o kitab burada olaydı, elə onu oxuyaydım. Eybi yoxdur, day. Gələn dəfə oxuyarım. Hə? Ki, bu dünyaya bağlantı barəsində. Belə şifahən yadımdadır təqribən. Bu dünyaya bağlantı barəsində. Deyir, baxın, Seyyid Rəz 6 cümlə ya 7 cümlədir o. Özdə qısa cümlələrdir. Uzun cümlə deyir. Məsələn, cümlənin biri hamız bilirsiniz bunu. Bu iki cümləsini hamız bilirsiniz. Fi həlaliha hesabun və fi həramiha iqabun. Bir cümlə, iki cümləsi budur. Bu dünyanın halalında hesab var, haramında da cəza var.
Bu, həmin bu 82-ci xütbədə Nəhcül Bəlağada. Əvvəlində deyir, ma əsifu lihazəddar. Ay cəmat, mən bu dünyanı nə tərif edeyim? Bir neçə kəlmə deyir, kim buna bel bağlayıb, xəyanət edib buna. Kim bundan uzaqlaşıb, yaxşı uzaqlaşa bilməyib, gəlib tapıb, təzədən döndərib özünə tabi edirsiniz. Özü də birisində ikinci variant, birinci variantdan daha pisdir. O sınanda da bərk sınır. Amma biri elə kişi kim gəlir ki, mən qəbul edirəm səni. Amma o qəbul eləməyən dönüb təzədən gəlib sınanda, o lap pis olur. Seyid Rəzi deyir, mən bu, həmin o Nəhcül Bəlağanı birinci toplayan adam deyir, mən bu xütbiyə baxanda bu qənaətə gəldim ki, heç vaxt bu xütbədə Həzrəti Əlinin məqsədi dərk eləmək olmaz. Bu sözlərin altında mənalarda nələr yatır? Bu qənaətə gəldim. Xüsusən də cümlənin, xütbənin axırında iki dənə söz var. Əli əleyhissalam, iki dənə kəlməni, qardaşlar indi ərəbi tələbələr bilirlər də bunu, iki dənə kəlməni işlədim. Deyir, və mən əbsərə biha fətəbəssərə. Kim ona bəsirət eləsə, bəsirət tapacaq. Və mən əbsərə fiha əmiyyət. Deyir, Həzrət Əli iki dənə görmə kəlməsini işlədir. Görmək kəlməsini iki dəfə dalbadal işlədir. Deyir, kim baxsa ona bəsirət tapacaq, kim baxsa ona kör olacaq. Deyir, burasında qaldım mən. Bu kişi özdə salavatiyyat da deyib axırıcan Həzrətə ki, bu nə qədər, nə dərinlikdə adam imiş ki, bu sözü bu formada işlədib ki, heç ərəb nə qədər fəsih ola, o sözü orada işlətməz. Bilirsiniz də, ila ilə beydə fərq qoyub da, birini ila ilə mütəəddə edib, birini də bey ilə mütəəddə edib. Hə? Mənası budur, baxın, biraz mən onun üstündə düşündüm elə ki, Seyid Rəzi ki, deyir, mən çata bilmərəm, mən heç xütbəni oxumağa layiq deyirdim. Dazda oxumuşdum, girmişdim xütbəyə, baxdım. Dünyaya baxış ki, hələ o söhbətimiz qalsın, o 70 yaşında o kişi hələ yaşasın biraz. Baxış müxtəlifdir. Hədisdə varımızdır. Hər baxış ki, onda ibrət olmasa, baxanın ziyanınadır, bihudədir. Hər baxış. Ki, Həzrət Peyğəmbər buyurur, hər bir nutq gələk, danışıq nə olsun, nə nə olsun, nə nə olsun, baxış da deyir, gərək ibrət olsun. Yəni, insan hara baxırsa, oradan gərək ibrət götürsün. Əl-Əleyhissalam iki dənə kəlam işlədir orada, ikisini də baxmaqla. Belə deyək də, bizim öz dilimizdə deyək, dünyaya baxan ya ibrət götürəcək, ya kör olacaq. Mən də baxıram dünyaya, sən də baxırsan dünyaya. Sən baxıb ibrət götürətsən, istibsar olacaqsan, bəsirətin açılacaq. Amma mən baxacam, kör olacam. Adam baxanda, həmin hədisə ya da fikir verəndə təqribən bu nəticəyə gəlmək olur. İnsan bir şeyə baxanda, indi ya ehtiyacdan baxır, ya məcbur olur baxır, bunların hamısını bir tərəfə götürəndə normal, sadə, necə deyək, azad baxış insanda iki cür ola bilər. Bir, məsələn, baxır bir dağa, bir dəriyə, fikirləşir, görəsən Allah bu daşları üst-üstə kim yığıb, hə? Düşünür, təfəkkür edir. Bu bir baxışdır. Bir də adam baxır hər hansı bir şeyə, məftun olur ona. Məftun kəlməsi bizdə işlədərlər də. Valeh olur ona. Vurulur qalır. Qatar gedib, bu durub ələ baxır ona. Bu iki baxış. Əl-Əleyhissalam bu iki baxışa işarə edir. Deyir bu dünyaya. Kim baxsa əgər bundan ibrət götürməyə, fəstəbsərə. Bəsirət tapacaq və ibrət götürəcək və gözü açılacaq. Amma bir mənzəriyə baxmaq kimi, bir çəbənliyə baxmaq kimi, bir cüzlara baxmaq kimi adam istəsə bu dünyaya baxa, məftun olacaq, məhv olacaq, fəəmiyyət. Və nə olacaq? Kör olacaq. Niyə? Dünya çox bilicidir, çox alladıcıdır. Farslar fəribkar deyərlər ona. Çox alladıcıdır. Adamı elə alladır. Baxın, elə bil, siz məsələn televizora baxırsınız. Kinolarda görmüşsünüz, bunu desəm 100% başa düşəcəksiniz, nə demək istəyirəm. Görürsən, kamerada oturub biri baxır. Görün, bu məscidə kim girdi? Gəldi, nəyə nədi? Nə iş gördü? Hə? Baxır ora. Görürsən, o tərəf də o qədər zirəngəlir, olur. O kameraya
bir şey salır ki, sən baxırsan, hə, məsələn, düz elə qapının kamerası qapını göstərir. Amma əslində o işin görür. Sənin ekranına nə səs alıb, hə, sən elə görürsən də kamera tezlənən o qapının ağzını göstərirdi. İndi oranı göstərir. Amma oradan bu elə zirəylə gəlib, hə, gələni gedəni görüşmür. Görmüşsünüz ən azından televizorda hətta. Bax, dünyanın çox, çox fövqəladə belə bir qabiliyyəti var. Fövqəladə belə bir qabiliyyəti var. Nədir? İnsanın gözündə bir dənə gözəlliyi salar, ömrün axırına qədər də insan nədir? Qalar onun üstündə elə. Elə gözü tikilər qarar ora. Bir də onunla görər, baxmaqdan kör olur. Və həqiqətən də bu cür olur. Gündə dünya bir şeyin bəzəyir göstərir bizə. Gündə bir şeyin. Bir dəfə nə bilim ağacın, bir dəfə daşın, bir dəfə dağın, bir dəfə mənzərəsin, bir dəfə çayın, bir dəfə suyun, nə bir dəfə bir dənə heyvanın, bir dəfə nə nəyin, nəyin, nə adamdır da. Televizorda atladır, görür də görsən heyvanat aləmini, adamdır. Arvad xeylağı idi, o da keçən dəfə. Ərin uşaqlarını atıb gedib oturub meşədə, timsahın şəkli meşədə bu su qurağında idi, timsah idi, valla bilmiyorum nə idi. Qurum aparatı oturub tezlərin aşırma, külsən təpəyə, ged iki dənə soğan soy, bir dənə kartı, bu kişi gələcək az qarın evi, ona bir bozbaş pişirir, qoy acından ölməsin. Hə? Amma bir tərəfinə baxanda düz eləyir, ha? Bəzi cəmiyyətlə elə məşğul olmaqdansa, heyvanlarla məşğul. Bu adam özün sərf eləyib buna, həsr eləyib buna. Elə hər şeyi orada görür. Bir də onda görəcək ki, gözləri kör olub. Amma yox, insanlar bunlardan ibrət götürsələr, əleyhissalam deyir, baxıb bundan ibrət götürsələr, onda nə olacaq? Fəstəbsərə, vəsirət tapacaq. Gözləri biraz da işıqlanacaq. Bax, dünya. Bax, o Həzrəti Salmanın misalı, bu birisi Əvazərin misalı, bu birisi Seyyid-i Rəzirin misalı. Dünya, bax, bu formada insan üçün cilvələnir. Hə? Bu kişi də gəldi 70 il. Əgər Allah Taala bundan bu gücləri, qüvvələri, bu xüsusiyyətləri, xasiyyətləri almasa, bu elə 70 yaşında da həmin iddiada olacaq. Allah rəhm eləyir ona, yavaş-yavaş bunun qüdrətini əlindən alır ki, sırf bu qalsın, bir də Allaha qalsın. Ondan sonra heç nəyə fikirləşməsin. Necə o qardaş dedi, dedi, ata sən raqsan, sən day sağalmayacaqsan. Bala, niyə elə elədin? Qoy, hər şey yaddan çıxsın. Özlə bilirsiniz da, adamın bir dənə dişi ağrıyanda hər nə yaddan çıxır. Hə? O övlad ki, insanın ürəyi ondan parçalanır, ha, ötürü. O nə bilim, nə ki, insanın ondan ötürü vücudu titrir, ha. Allah hamd olsun, bir dənə diş ağrısı onların hamısını insanın gözündə elə qiymətsiz eləyir, belə heç dərəcədə. Kim də desə, yox, yox, elədir. Bəlkə də başqa cəhət, hə, bəzi şeyləri yaddan çıxardar, ya çıxartmaz, amma burası yox. İnsanın bir yeri ağrıdır, dədə babadan deyirlər də, adam bir yeri ağrıyanda dədəsi də yadından çıxır. Deyirlər də, bunu elə deyir, Azzaun, elə deyirlər, bəli. Dədəsi də deyir yaddan, bu həqiqətdir belə, hə? Bu, deyir, tam nənəsin, vay, sabah mən öləcəm, bəli. Bir adama desən ki, bu xəstəlik səni öldürəcək, o adam bilir ki, bəli, mən, ölən mən olacam, tək. Tabuta məni tək qoyacaqlar. Qusulumu da tək verəcəklər, namazımı da tək qılacaqlar, yəni bu iş ancaq mənim üstümdə olacaq. Qəbirdə də mən tək qalacam. Heç kim belə məni o belə də gündə 5 dəfə öpüb gözünün üstünə qoyan dost danışımın heç biri, heç görsən 7 dənə inlan zəllanda hələ mən usbət eləyib oxumamışam bir qəbirin üstündə. Allahın da olsun acı. 7 dənə müstəhəbbirdə inlan zəllanda oxumaq. İndi bəzi mollalar, şiya mollalar deyir, qəbr üstə Yasin oxumaq olmaz, nəm də olmaz, bilmirəm. Hardan şiya mollası olub olar. Hə? Amma Risalədə atsoz hamısında var da, yazır ki, Yasin oxumaq, Saffat oxumaq, neynəmək, neynəmək. Qəbrin də üstündə, o dəfn olunanda 7 dənə barmağı qoyub, 7 dənə inlan zəlini oxusun. Rivayət-i Nəbəvidə vardır ki, barmağın izi gedənə qədər o inlan zəlini elə oxumuş hesab olunur. O sadə gəlməsin, ha sizə? Rivayətdə varımızdır. Bir dənə adam gedə mürtəd ibn-i mürtədin, kafir ibn-i kafirin, ondan sonra xəbis ibn-i xəbisin, kafirin hətta qəbrin üstündə dura,
O Yasin suresinde bir tane ayet varımızdı. Hazihi cehennemul lati kuntum tuadun. Bu həmin cehennemdir ki size vədə verdim. Rivayətdə varımızdı. Gedəsən kafirin başının üstündə durasan, deyəsən hazihi cehennemul lati kuntum tuadun. Bu həmin cəhənnəmdir sənə vədə verilib. O ayəni oxuyub qutarana qədər əzab mələkələri əlin saxlarlar o ayənin ehtiramını, onu əzab eləməzlər. Onda qalmışdı, gedəsən bir dənə şiə ki, namaz qılan olub, oruç tutan olub, əhl-i beyt sevən olub, ömrü boyu Hüseyin Hüseyin deyib, ağlayıb, Allaha ibadət itaət edib, onun başının üstündə durasan, bir dənə Yasin oxuyasan, bir dənə molla gələ deyə ki, bu oxumaq günahdır, Qurana tohindir. Bu molla hansı xaxamdan dərs alıb, ondan işim yoxdur. Hə? Amma bu həqiqətən rivayətdə varımızdır ki, o barmaqların izi oradan gedənə qədər nədir? Ona Yasin, elə o innayənzalının nəyi? Savabı yazılar. Ki elə oxunmuş, ta iz gedənə qədər. Baxın, mən indiyə qədər, hələ indiyə qədər, mən o 7 dənə dözlə, elə deyir, o 7 dənəni oxuyub qutara bilməmişəm. Bilirsiniz niyə? Mən daha 9 yaşından Quran oxuyuram. Belə yəni o üzündən oxuyuram da, Quran oxunanlardanam, ya ondan deyirəm, bilmirəm. Amma o kitabı üzündən, Qul əuzu bi rəbbin nas oxuyuram, hə? Və özüm də cavanlıqda, 23-25 dəqiqə arası bir cüz Quran oxuyurdum. Bəzən bir dəfəyə Quranı oxuyub xətm eləyirdim. Səhər başlayırdım, demir amma 20 saat çəkirdi, 30 saat çəkirdi. Elə namaz, nə bilim, çörək oxuyurdum, qutarırdım ondan sonra. İndi gecə yarı olurdu, sabaha yaxın olurdu, ya sabah bu vaxt olurdu. Ondan sonra durub gedirdim başqa işimi dalıcan. Mən mənlicimlə o innanizlərləni hələ bu cəmaatla qəbir üstü olanda oxuyub qutarmamışam. Niyə? Hamı məndən tez qutarır. Mən də görürəm, hamı durub, mən elə yapışım qalmışam bu qəbirdə. Ona görə məcbur olub mən də indi 5 yarımda, 6 yarımda durub çıxıb gedirəm. Elə, bilirsiniz bunu nöş deyirəm, orada da duranlar kimdir? Bu mərhum və mərhumənin oğludur, qardaşıdır, bacısıdır, atasıdır, nəvəsidir, nə bacısı oğludur, qardaşı oğludur, yaxın dostlarıdır. Ay, bədbəxt, bu, yəni bu qədər dayyatdan çıxdı, sonrası qoyun innanizəllərini oxuyaq da. Bax, dünyanın dostluğunun da vəfası budur. O adam ki, ona deyirsən ki, sən öləcəsən bu xəstəlikdən, durmayacaqsan əyağa, o, bunu başa düşməlidir ki, doğrudan da hətta innanizəllərini 7 dəfə də oxumağa heç usbət eləməyəcəyim Allah. Ondan sonra başlasın Allahla. Allah da 70 yaşında kişini o formada kişi ona görə eləyir. Bağlansın hər tərəfdən neynəsin? Mənlə, ancaq rabitəsi mənlə olsun. Bunu demək istəyirdim. Rivayətlərdə və hədislərdə də varımızdır. 70, yəni qoca adam ki, günahkardır, Allah yanında nədir? O daha çox pisdir, cavan günahkardan. Necə ki, cavan ibadət əhli Allah yanında çox ehtiramlıdır, hörmətlidir, qoca ibadət əhlindən. Baxın, burada belədir, orada deyilər. Günahkarı daha pisdir. İbadət eləyəni, amma cavan ondan yaxşıdır. İndi hə, bir nəfər cavanlığından başlayıb ibadət eləyib, əlhəmdülillah, və gəlib o yaşa qədər davam elətdirib, onun da o, da bu, fəslin o çağından da payı var, o fəslində meyvəsi var, bunda bu fəslində meyvəsi var. O heç Allahın bir dənə sevimli bəndəsidir. Amma o ki, 70 yaşı var, hələ ibadət eləmir, onun bilirsiniz də barəsində hədislər bəzi sözlərdir. Çünki biraz ictimaidir bu danışığımız, ona görə adam istəmir o sözləri desin. Amma adam heç istəmir cəmiyyətində olan 70 yaşında adamın, 80 yaşında adamın barəsində o söz deyilsin. Heç istəmir. Niyə o söz deyilir onun barəsində? İki rəkət namaz qılacaq da. Deyir, sənə aid olmasın da. O iki rəkət namazı qıl, nə olmasın? Sənə aid olmasın. Bəs o namaz ki, əvvəldə danışdıq, ancaq Allahla bəndə arasındadır, o namaz bir nəfər tək elə onu yəhsizlik yer ola orada qıla ya qılmaya ancaq Allahın öz arasındadır, həqqullahdır, heç kimin ona qarışacağı yoxdur. O namaz bizim cəmiyyətimizdə, evimizdə, ailəmizdə o da həqqullahlıqdan çıxır. Yəni həqqullahlıqdan nə mənada?
onun böyrünə, üstünə həqqun nas da gəlir. Nə vaxt? O vaxt ki, mənim namaz qılmamağım kimdəsə təsir qoydu. O vaxt ki, mənim namaz qılmağım kimdəsə təsir qoydu. Hətta mən namaz qılıram, namaz qıldığıma o bəzən deyirə vəylunlil, Quran deyirə vəylunlil müsəllin. Vay olsun namaz qılana. Heç deməyib o, vay olsun namaz qılmayana. Var elə bir ayə, vay olsun namaz qılmayana. Namaz qılmayanın barəsində çox söz var. Amma bir dənə ayə desin, vəylunlil tariki salat, vay olsun namaz qılmayana yoxumuzdur. Amma vəylunlil müsəllim var, vay olsun o namaz qılanlara. Həşi, namazı da biz qılaq, vay da biz olsun deyirə, namaz qıldı adam kimi. Elə? Hətta bir adam o namazını vaxtında qılmamağı ilə də belə kimlərəsə təsiri qoysa, sabah qiyamətin günündə onun hesabını çəkəcək. Niyə? Çünki ictimai məsələyə bir dənə xələl yetirir. Şəraitim yoxdur. Dur burada, sındır qıçıyı, qıl cəmatına. Sonra gedir evdə namazı qıl, elə deyir. Bir adam kimi sən azan vaxtı, ya namaz vaxtı durub namaz qılanların yanından gedir, ya məsciddən gedir. Düzdür, haram deyir şərhən və fiqhən. Amma min dənə söz, ən azı bu olacaq ki, bu nə bədbəxt adamdır, namaz vaxtı, cəmat məscidə gəlir. Allah məscidə çağırır, mələklər məscidə çağırır, bu çıxır gedir. Axı, bilmirlər ki, sənin şəri üzrün var. Bilmirlər ki, məsələn, sənin paltarın harasındasa şəkkün var. Əşi, bunu sən bilirsən də, du bu cərcədə əyil düzəl, 2 milyon dəfə əyil düzəlibsən indiyə qədər. Gedib evdə təzədən qularsan da, o ictimai məsələyə xələl gətirməklə. Və ilah maşallah olur. Birinin ola bilər 5 dənə həkimdən kağızı var ki, xəstədir, buna oruc olmaz, qadağandır. Mərcələrimiz də deyir ki, xəstədir, tutma. Tutmağı vacibdir. Neçə dənə də mərcə varımızdır ki, deyir, tutmağı caizdir. Bir dənə adam xəstədirsə, oruc tutsa işqallıdır. Və sağalandan da sonra hər iki rəyə əsasən orucun qəzasını tutmalıdır. Onu da indirsən xəstəsən, mənasını deyir ki, qəlyanı yanında gəzdirəsən. Ha? Gördüm öynəri, biri maşından gəlir, hadı canım, qəlyan çəkə-çəkə maşında. O sağ tərəfindəki sidirliyin qabağına qoyub qəlyanı, bu şınağındakı metrə yarım, uzadı buradan çək. Adamdır da. Onu gördüm. Bəzən sigaret adam maşında sigaret çəkməyə utanır, çörək yemək utanır, o qəlyan çəkə-çəkə gəldi. O belə yaxşıdır, bu cəmiyyət ki, bu cürə gedir, bu cəmiyyətin ki, ülqu və nümunələri var, onlar hələ qəlyanla kosmosa gedə-gedə qəlyan çəkəcəklər, onunla işimiz yoxdur. Hə? İndi dayı, məsələn, sən xəstəsən, sənə kim icazə verib orucluqda durasan, nə eləyəsən? Lap elə bir dənə plakat as başının üstündən, mən xəstəyəm, olmaz. Niyə? Çünki ictimai məsələdir. Və sözümüz bundaydı, tamam eləyə sözümüzü, çıxdıq biraz qırağa. Oğurluq ki var idi ictimai məsələdə, isməti aradan aparardı. Xanım buyurdu ki, ona görə Allah ona qadağan edib. Və ona görə də görsən ona sərt cəza verib. Sən də zinada nədir? Şallah. Hə, o zinanın məsələsində möhsün olmasa, 100 dənə şallaqdır da. Elə deyil. Amma oğurluq da əl kəsmədir. Əl kəsmə şallaqda nədir? Şallaqda çəkəcək belinə, 2 gündən sonra yerlərdə yaxşı olacaq, çıxıb gedəcək ona. Hə? Düzdür, zinanın özünə görə bəzi məsələlər var, filan var, bəsməkən var. O şallağın özü əl kəsmədən pisdir, ha? O biri deyirdi, qızıl kimi sözdür, ancaq qanana. Şallağın özü əl kəsmədən pisdir, ancaq başa düşən adam balası olan. Cəmiyyətin içərisində bir adamı yıxalar ağzı üstə, kürəyinə çəkələr 100 dənə şallağı, o adam balası olsa oradan durmaz. O rüsvayçılığı onun əl kəsmədən də pisdir. O rəsin indası biz fikirləşmir, amma zahirinə baxanda əl kəsmək nədir? Ağır işdir, belə də ağır işdir də. Adam dırnağını tutanda bir balaca dərindən tutur, qışqırığı göyə çıxır. Onda qalmışdı 5 dənə barmağın 5-ini də kəsirsən, 4 dənə barmağın 4-ini də kəsirsən. Niyə? O, onun cəmiyyətdə vırdığı ziyan, onun cəmiyyətdə o ismətin aradan aparması, odur. Və Allah-u Teala, hərrəməllahu şirkə, ixlasən ləhu bir rübüviyyə, Allah-u Teala da şirki, müşrişliyi haram eləyib. Bilirsiniz də, şirk özü geniş mövzudur, çox uzun mövzudur və onu elə sizə mən dəqiqən və ciddən bir dənə söz deyim ki, tamam eləyim sözümü, o şirkin, ibadətdə şirk var, rübubiyyətdə şirk var, nə bilim, nədə şirk var, nədə şirk var, belə. O ki, bu məsələ tam şəkildə həll olub və cəmiyyətə neçə faizsə çatdırılıbsa, bu şiə məzhəbindədir.
Baxmayaraq ki, hamı şiə məzhəbi müşrik bilir, amma o ki, elə şirk başa düşülüb, həm nəzəri cəhətdən öyrənilib, həm də əməli cəhətdən ondan uzaqlaşıb şiə cəmiyyətidir, əsasən. Əsasən, o birisilərin o cürə deməklərinə baxma onu. O birisilərin o cürədir. Bəzən hətta adamın özünə öz adı sabit olur. Başlayır onu başqalarına deməyə ki, məndən çox olsun da, cəhənnəmə gedən yoldaşını çox axtarır. O babətdə. Amma da o ayrı bir dənə bəhsdir. Ancaq məsələsi bundadır ki, bunun xanım deyir ki, Allah-u Teala şirki haram eləyib, şirkidən uzaq olun. Hə? Həzrət Peyğəmbər dedi, qarışqanın daşın üstündə yeriməyə kimidir. Necə qarışqa daşın üstündə yeriyər, nə ayağının səsi çıxar, nə ayağının izi düşər, mənim ümmətim şirkə o formada, xəfi formada düşərlər ki, heç xəbərləri də olmaz. Ona görə gərək insan çox belə də bu məsələlərə diqqət eləsin də. Hətta bir adam görsən, ehsan verəndə şirkə düşər. Hə, ehsan verəndə şirkə düşər də. Görək ki, filan kəs də gəldi bunun ehsanına. Daha nə yaxşı bu da gəldi, gördü, mən ehsan verirəm. Şirkdir də bu. Şirk o deyir ki, elə gidəsən, bütün qabağında durasan, şey eləyəsən. Elə o şirkdir də, o heç, o əslində, o elə əsas bir şirk deyir. Məsələn, biri məcbur elə gedib onun qabağında əyilib üzləsə, ona biz müşrik deyəm bəlkə ki, döyə-döyə dur uzunlar orada onu. Ya dədəsi çörək vermir. Dədəsi evdən çıxardı, bir arvadı da götür, git. İnanmırsınız ona, bizim cəmiyyətdə, bu Azərbaycan Şiyə cəmiyyətində var cavanlar ki, dədəsi deyir, əgə içkini toy eləməsin, zurna balabanla toy olmasa, nə deyir? Mən sənə toy eləmirəm. Elə və sənə də o evi verməyəcəm, gedib kvartrant qalasın. Hətta mən neçə nəfəri tanıyıram ki, gedib kvartrant qalırlar. Özə çox çətinliklə də qalırlar. Əzab əziyyət də çəkirlər. Heç çörəklərin düzgün çatdıra bilmirlər. Üç otaqlı, dörd otaqlı da ev qalıb, qapısı bağlı, açarı da atanın cibində. Ata, bu nə cinayət eləyib? Bu nə cinayət eləyib? Həmin cinayətdən ki, Həzrəti Yusuf Misirdə eləmişdi. Həmin cinayətdən ki, Həzrəti Yusuf Misirdə eləmişdi. Həmin iş ki, Həzrəti Yusuf Züleyha ilə razılaşmadı. Həmin iş ki, Həzrəti Peyğəmbər müşriklərlə razılaşmadı. Həmin iş ki, Allahın tarix boyu dostları heç kimlə sazışa getmədi. Bu da şeytanla sazışa getməyib. Gedib oturmayıb özü, ailəsi, naməhrəmlərin gözünün qabağında, içki məclisində olub o bərbəzəyli evdən məhrum. Məhrum da, hə? Və qalır bir çətin yerdə, bir nə bilim, soyuq yerdə, ondan sonra rütubətli yerdə, açsız bu formada. Amma yəqin Allahın yanında nəyi var? Dərəcəsi çox alidir. Allah Teala da innə məal usri yusra. Hər bir çətinliyin dalıcan bir dənə asadlıq var ki, cənnatun təcrimin təhti ələnhar, hətta dünyada. Hə, dünyada. Hə, bax, bu cürədir. Deyir, vermirəm. Bala, niyə? Deyir, gərək içki. Niyə? Mən deyir, cəmatın gedib toyunda içmişəm. Mən cəmatın özü. İndi sən gedib cəmatın toyunda içmirsən, mən sənin hesabına gedib cəhənnəmdə yanmalıyam. Götür bir dənə maşın tut, muravay motosiklet. 5-6 kiletka yığ ora ged qapı-qapı, payla dönən qardaşım, mən oğluma da içkini toy eləməyəcəm, gəl onu da sizin içkiniz. Heç, amma o cürə də deyir, ha, kimsə kiminsə toyunda nəsə yeyib, gəlsin onun toyunda həmin onu. Heç o da deyir, bu da bir bəhanədir. Çünki ürəkdən gəlmir. Hə, bu ürəkdən gəlmir. Niyə? Çünki bəzən küfrün dadın insan qəlbinə. Baxın, Həzrəti Musanın qovumu o Samirli cəryanından sonra bir neçə dəfə çaşdılar. Quranda ayə var o barədə. Ayə yadımda deyir, ərəbisi. İki kəlməsi yadımda da mənasıdır. Həzrəti Musa gəlib özdə həmin vaxt idi ki, məmur elədi Həzrəti Musa bunları. Ki, Allah əmr elədi, iki cərcə diyanın, Quranda bunun da ayəsi var. İki cərcə diyandılar üzrə, dedi Allah əmr eləyib ki, indi başlayın bir-birinizi öldürməyə. Quranda ayədir. Bunlar başladılar bir-birini öldürməyə, nə qədər öldürdülərsə, sonra əmr gəldi ki, day bəsdir. İndi day, hər tərəf, özdə tərəf yox idi, ata oğulla üzrə durmuşdu, qardaş-qardaşla üzrə durmuşdu. Yəni, bunlar düşməncəsinə üzrə durmamışdılar. Mömin adamlar durmuşdular, Allahın Peyğəmbərinin əmrini icra edirdilər. Birdən üz qabağındakı vırmasaydı, küf kafir idi. Mən bilən həmin günahdan sonra bu Allah Teala əmr elədi onlara. Bundan qabaq ki, bunlar bu günahı eləmişdi, Allah Teala Quranda deyir ki,
وَشْرُبُوا ف۪ي قُلُوبِهِمُ الْاِجْلَ O buzovun məhəbbəti deyir, hələ qalıb yenə ürəzdə. O Samirinin buzovunun, hələ o buzovun məhəbbəti deyir, qalıb ürəzdə. Baxın, Həzrəti Musa nə eləməmişdi onlar üçün? Da bunu hamısını bilirsiniz. Amma Samiri 10 günün içərisində, yəni 30 gün Bəni İsrail Musanı gözlədi. Çünki 30 günə demişdi, gələcək. Elə 30 gün gözlədi. 10 gün gecikdi, bu 10 gündə də elə 30 gün tamam olan kimi başlamadı. Hələ bu Samiri bir fikirləşdi, gördü, yox gəlmədi, getdi nəmi buzov taxtı, nə elədi? 3-4 günün içərisində Həzrəti Musa gəldi, o Harunu da danladı, hətta saçından tutdu, dartdı, ondan sonra nə elədi, bunları nə elədi, o buzovu da yandırdı, külün də tökdün ilə. Bunu Bəni İsrailin gözünün qabağında elədi. Necə Həzrəti Peyğəmbər o məscidi söktürdü, yerinə də zibil atdırdı illərlə, məscidi zirarı. Hə, bu da elə elədi. Onunla belə bu bədbəxtlərin ürəyində buzovun Allah Quranda deyir ki, uşribu, içibsiz onu. O məhəbbəti içibsiz, ona görə qəlbinizdən getmir. Ona görə bəzi adam hələ Leylinin məhəbbəti ilə yaşayır. Leylini dahi Ruslarda qəbul eləmir. İstədilər, bastırmadılar. Bastırmadılar da hələ, yerdə qəbul eləmir. Hə? Bu hələ Leylinin partibiletini gəzdirir cibində. O bədbəxt onu götür, yerinə bir möhür qoy. Gəl bir ayətəl kürsü yazım, qoy ona, gecə diksinməyəsən. Bax, Diyanıb bu cürə deyir ki, mən belə eləyəcəm. Mən bu formada eləyəcəm. Nədən? Çünki qəlbində nə var? Bu cürə. Hər halda bu cavanların misalından gəldi, çıxdı o yerə. Allah-u Teala şirki haram eləyib insanın ibadətində, o bəndəçilik, rübubiyyətdə ixlas əmələ gəlsin və biz də elə adi məsələlərdən də şirkə düşə bilərik. Həmin misalı da elə o toy misalında ona görə deyirdim ki, cəmaat, həm o ehsanda da baş verə bilər. Cəmaat mənim ehsanım görsün. Nəhayət xanım buyurur ki, bunlardan Allah-u Teala Fəttəqullaha həqqə tuqati Allahdan necə lazımdır, o cürə qorxun Və la təmutunnə illə və əntum muslimun Özlə cəmaat Ancaq bir əvvələn ki, bacarı ölməsin Amma öldün gərək müsəlman öləsən Və la təmutunnə illə və əntum muslimun Ölmün ancaq müsəlman formada Və ətiyullaha fīmə əmərəkum bihi və nəhakum ənhu Allah sizə nəhy eləyib və sizə nəyi əmr eləyib Onda da Allahdan Allaha itaət eləyin və innama yaxşallah min ibadihi əl-üləmə Allahdan da qorxanlar kimlərdir? Bilənlərdir, bilənlər. Üləmadan məqsəd alimlərdir, amma elə biz deyək bilənlər. Onlar ki, bilirlər, bunlar qorxarlar. Bilirsiniz mənası nədir, amma görürük, bilən var, qorxmur. Elə, Allahdan qorxan bilənlərdir, amma biz görürük ki, bayaq dediyim kimi, bən molla var, qorxmur. Bilən var, qorxmur. Bu ayənin bir mənası da budur ki, ay bilənlər, bədbəxtlər, hesabla Allahdan siz qorxmalısınız. Siz də qorxmayandan sonra kim qorxacaq Allahdan? Allah Muhammed Al-Muhammed xatirinə bizi Allahdan qorxanlardan qərar versin inşallah. Allahdan başqa heç kimlə qorxmayanlardan qərar versin inşallah. Yavru Muhammed. Və bir ehtiram-ı zəhra vəzifəyi şəriyimizə aşina qərar versin, inşallah. Bizi bu dində, bu əqidədə sabit qədəm qərar versin, inşallah. Nəslimizi, bədi nəslimizi bu dində sabit qədəm eləsin, inşallah. Günahlarımızı bağışlamamış dünyadan aparmasın, inşallah. Məhəmməd Al-Məhəmməd xatirinə dünya və ahirətdə Qur'an və əhl-i beytdən ayrı salmasın, inşallah. Allah Teala bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. Məhəmməd Al-Məhəmməd xatirinə tamam möminlər, xüsusi nəzərdə olan möminlərin, müşkillərin tezliyicən həll eləsin, inşallah. Allah dünya və ahirətdə izzəti şərəfimizi əlimizdən almasın. Tamam möminlərin, xüsusən bu cəmdə əyləşənlərin, müşkillərin həll eləsin. Allah Teala Bu möminlərə halaldan bolluca ruzu qismət eləsin, inşallah. Öz ibadət-i itaətində bərəkətli ömür əta eləsin, inşallah. Özündən möminlərdən başqa heç kimə möhtac eləməsin. Muhammed Al-Muhammed xatirinə Allah Teala qiyamətin günündə nami əmalımızı sağ əlimizə əta eləsin, inşallah. Allah Teala bizi qiyamətin günündə Peyğəmbər və Əhl-i Beytinin yanında
üzü ağ insanlardan qərar versin inşallah. Tamam möminlərin yerinə müşkilləri var. Xüsusən iltimas edənlərin dualarını qəbul eləsin. Ağamızın qəlbini azənini bizim tərəfimizdən razı, xoşnud eləsin. Məhəmməd Ali Məhəmməd xatirinə elədiyi duaları bizim barəmizdə də qəbul eləsin. Zuhurunda təcil eləsin. Biz onun zuhurunu dərk edib, ağanı tanıyıb, ona kömək edib, rikabında şəhid olanlardan qərar versin. Salam.